Demek tuzlarını, tuz rüşünü yazışını örgənəmiz. Bugünkü dərsimizdə orta, əsaslı və nordan tuzlarını, tuz rüşünü yazıb görəmiz. Hər qaysadan yana bir 10-10 misal görüb çıxanımız. Demek tuzlarını, tuz rüşünü yazışını bilişimiz üçün bizə birinci növbətdə qanday metal varlığını bilişimiz gerek tuz tərkibində. Yəni birinci metal və onun valentliyi. O metalın valentliyini bilib alışımız gerek. İkincidən, demek qanday kislotə qaldığını bilişimiz gerek. Kislotə qaldığını bor ekanligini bilişimiz gerek. Metal bilgen vaxtımızda, metalın qanaqa ekanligini bilgen vaxtımızda onun əsasını, tüzülüşünü bilişimiz gerek. Əsasını, tüzülüşü. Yani bazı metalını valentliyi bilen birgə gələdi, əsasını, tüzülüşü. Keyin bo'lsa, kislotə qaldığını bilgen vaxtımızda bilişimiz üçün, bizə onu yazıp bilişimiz üçün kislotə tüzülüşünü yan bilişimiz gerek. Hazır, əsasını, tüzülüşü gerek burada köpüncə əsası tüzlədi, kislotə tüzülüşü gerek burada nordan tüzlərdə metal və kislotə qaldığını bilişimiz gerek bu kuralı, bizə orta tüzlədə gerek burada. Demek, bizə azı körp çıxanız başıdan, məsələn, 7-ci sualdan görəniz. 7-ci sual. Kali hipoxlorit. Kali xlor o deyə yazılır. Yəni bizə bunun üçün birinci növbədə bildik, kalini bildik və kalinin valentliyini bildik. İkinci növbədə kislotə qaldığını bildik, yəni xlor o-nu bildik. Yəni hipoxlorit kislotə qaldığı xlor o deyə yazılır. Üçüncü növbədə bildik. Kali hidroksidini, bunu tüzülüşü mənə şunday bölüşünə bilişirəyiz gerek. Dördüncü növbətdə hipoxlorit kislotanı bildik və ondan kəyin kislotanı tüzülüşünü yəni yazıb koyduk. Ənə indi bizə orta tuz boyalığı üçün mənə bu yerdə kariyemiz və bu yerdəki kalinin valentliyini üstü yazamız, hipoxlorit qaldığını yəni üstü yazamız. İkkələsə yəni bir valentli boyandan kəyin demək indeks düşmüydü. Yəni İndeks düşməgəndən ki, bizə oylayınız indi tüzülüşü qəndəyə buladır. Tüzülüşünü oylaşımızda, məsələn, bundan OH çıxaramız, bundan bu isə vodorod çıxaramız, su qub çıxıb gitərik kələsən. Yəni, bizə də qoyan qısımları kali bilən xlor O, yəni hipoxlorit. Kali O, xlor şəkildə yazıb qoysayız da, demək, kali hipoxloritin tüzülüş formulası yəni buladır. Bunun tərkibində, məsələn, sigma pi boğda gəlir, sigma boğ, 2-də sigma boğ buladır. Pi boğları yox. Molyar masasının topuşunu öyrətkənmiz, demək, molyar masası olsun. Yazılışı deyən cayıqa, demək, mənə bir yerəyə kali, xlor, o deyə basıyırdı da boldu. Demək, şu əkkələrimizdək, əkkən dəkələ deyən bu sözlə, künçəliyi bu məyək. 4-də qaydaqə əsaslarım yazılamız əkən üçün də. Birinci növətdə metal və onun valentliyi, ikinci növətdə kislotə qaldığı qandı. Üçüncü, əgər bizə əsasını tüzülətkən bilsək, əsasını tüzülüşünü yəni bilişimiz gerek. Dördüncü növətdə bilsə, əgər nordan tüzülətkən bilsək, kislotanı tüzülüşünü və kislotanı qandı formulaya gəlgənliyini bilişimiz gerek. Mənə bir yerdə kislotə qaldığı deyən yerdə, bunda yəni valentlik gerek bizə gən. Valentlik deyən düşüncəni qoşlarız gerek. Demək, Kengisi, məsələn, 14-ci gövdəmiz. 14-ci moddan tüzülüşü kali, demək, natri sülfiti. Natri yazdık və sülfit qaldığını yazdık. 7-ci sınıf kitabdan qara bölgəsələ bunu. Natri nüvalentliyi demək, metal nüvalentliyi 1-ci növətdə 1, yox ki, bu məsələn, bir yerə metalını yazdığını yazdık, natri 1 valentli. İkincisi, kislotə qaldığı SO3, sülfit kislotə qaldığı 2 valentli, demək, bildik onu yəm. Valentliyini yəni biləmiz deyək, ikinci növbətdə mənə bir yerdə olsa, bir valentliyidir, yazmayan cəyimiz. Üçüncü növbətdə olsa, əsasını tüzülüşü, yox ki, əsasını formulası. Əsasın mənə natri hidroksid. Bunu natri bir valentli boyandan ki, əsas boyandan bittə oxaş qoysayız ilə, şunda əsas kib çıxadı. Yox ki, olmasa, ötkən mövzularımızdəyə əsas deyən cəyədə natri hidroksidini yazışını görəyəndik. Törtüncüsü nəyəndə? Kislotə tüzülüşü deyəndə H2 SO3 bölədi. Bu nə demək? Davam qalanız. Qandaya bölədi?
kislota tuzilishi degan joyga yozishimiz kerak hali. Biz asosini ham tuzilishini yozmadik. Natriy gidroksidi, natriy OH sulfit kislota bo'lsa, mana shunday tartibda bo'ladi. Ana endi kislota qoldig'ida SO3 2 ionli bo'lganligi uchun bu yerga 2 qo'ydik va indeks sifatida mana bu yerga 2 tushadi. Ya'ni almashib tushadi. 2 bu yerga tushadi, 1 bo'lsa bu yerga tushadi, lekin 31 bo'lib ketmaydi. 1 yozmasak ham bo'ladi. Shuni o'zi tursa 1 hisoblanadi o'zi. Demak, natriyni yozib qo'ydik. 2 ta natriyni, ya'ni bitta bog' bilan biz 2 ta natriyni qo'ydik. Ana endi mana bu tarafini yozamiz. Ya'ni vodorodni chiqaramiz endi. Kislota qoldig'idan mana kislota qoldig'i, mana bu kislota, vodorod mana bunda yo'q. Mana bu. Demak, shu yo'qini yozamiz. Mana sigma bog'lariga kelsak, ana tuzilishni yozib qo'ygandan keyin mana shunday tartibda 5 ta sigma va 1 ta pi bog'lari bo'lyapti bu yerda. Tushunarli bo'lgan bo'lsa o'tamiz keyingisiga. Demak, bu yerdan hozir biz endi 25-ni yozib ko'rsak ham bo'ladi yoki 26-ni. 26-chi. Demak, birinchi navbatda biz bilishimiz kerak litiy valentligi 1. Ana endi ikkinchi navbatda bo'lsa bilishimiz kerak kislota qoldig'ini, dixromat kislota xrom 2O7-ni va valentligi 2 ekanligini, ya'ni biz hozir ko'ramiz buni qanday topayotganimiz. Valentligi qanday topiladi? Davr sistemadan topiladi. Har bir element davr sistemada belgisi nimada valentligi berilgan. Litiy gidroksid asosini formulasi, litiyga to'g'ri keladigan asosini formulasi litiy gidroksid. Tuzilishini ham yozib qo'yamiz, demak. 4-chi navbatda bo'lsa dixromat kislota. Demak, bunda ya'ni tuzilishini yozib qo'yasizlar. Birinchi navbatda kislota qoldiqlarida aytganmiz, vodorodlar yoziladi, bundan keyin har bittasiga bir kislorod, keyin elementlar yoziladi, mana bu o'rta turgan va ortib qolgan kislotalarni oxiriga biriktirib qo'yasizlar. Mana shunday bo'ldi. Ana endi buni bilgandan keyin bu yo'q qiyin emas. Formula yozsak litiyni yozdik. Xrom 2O7-ni yozdik. Bu yerga 2 qo'yamiz, bu yerga 1 valentlikdan yozgandan keyin 2 kelib bu yerga tushadi. Ana endi litiyni yozib bu yerga davom qilamiz. Kislorodlari, ya'ni bu tarafini ko'chirib qo'yishlaringiz kerak bo'ladi. Mana shularni ko'chirib qo'yishlaringiz kerak. Demak, mana shunday bo'ladi. Shu tartibda yozib chiqsangizda sigma pi bog'larini topish hech narsa o'ynamaydi. Demak, sigma bog'lari oddiy bog'lar bittasi o'zi umuman sigma bo'ladi. Agar qo'sh bog' bo'lsa bittasi sigma, bittasi pi bog'lar bo'ladi. Mana bu yerda pi va sigma bog'lari bo'ladi. Buni bittasi pi, buni bittasi sigma bo'ladi. Ya'ni ikkita bog' bo'lsa bittasi pi bo'ladi, bittasi sigma bo'ladi. Bitta bog' bo'ladigan bo'lsa faqat sigma bog' bo'ladi. Agar 3 ta bog' bo'lsa ikkita element orasida bulan bittasi sigma, ikkitasi pi bo'ladi. Qolgan bittasi endi aniq mana shunisi deb aytib bo'lmaydi. Yoki ustida turgan, yuqorida turgan deb ham aytib bo'lmaydi. Almashtirib yozishingiz mumkin, lekin bittasini sigma qilib, bittasini pi bo'lib yozishingiz kerak. Tartib shunday. Kislotalarni 7-sinf sifatidan qaraysizlar, metallarning valentligini davr sistemadan qaraysizlar, asoslarini o'xash qo'yib yozasizlar, nechta valentli bo'lsa kislotani tuzilishini bo'lsa tartib bilan 4 ta qator qilib, birinchi tartibda vodorodlarni, masalan, ikkinchi tartibda har bir vodorodga bitta kislorodni, keyin elementlarni va ortib qolgan kislotalar tartibda yoziladi. Shu bilan yozib ko'rsangizlar o'zi qiyinchiligi qolmaydi keyin. Demak, keyingi taraflarga o'tamiz. Masalan, kalsiy perxlorat 59-chi savoldan. Biz kalsiyning valentligini bilishimiz kerak. Birinchi navbatda 2, ikkinchi navbatda perxlorat kislota qoldig'ining valentligi 1. Uchinchi navbatda kalsiy gidroksidni bilishimiz kerak. Buning uchun necha valentli bo'lsa, shuncha OH biriktiramiz. 2 OH biriktiramiz. 4-chi navbatda bo'lsa perxlorat kislotani, bunda ham necha valentli bo'lsa, shuncha vodorod biriktiramiz. Yoki bo'lmasa, nechta vodorod bo'lsa, 90% holatlarda shu ko'pincha shuncha valentli bo'ladi. Mana tuzilishi, birinchi asosini tuzilishini yozib ko'ramiz dedik. Sababi hozirda o'rganganlar shunga qiyin bo'lmaydi.
Esaslı tuzlarda ve Norton tuzlarda da gerek bu arada. Hazır baş sıra kusun niye etmedi demem mesela ya. Ne demek bu ki satan tuzlu şey. Şimdi bunlardan demek. Tuzlu formasını kilitlep çıkaramız. Bu tuzlu formasını kilitlep şu manavırla yeterli özü. Şunu yazalımız da bir yani 2 valentli. Klorot 4 1 valentli. Yen bir yer 1 düşer, bir yok kalırsan 2 düşer. Şimdi tuzuluş ne yazı düşünüyorsa? Manavından 2 tabu gelinen ki manavı kaldı, klor o 4, perklorat kisi de kaldı odan 2 tam yazışlar risk gerek. Kalsi olsa 2 tabu kol çıkarıp yazılırdı. Ne demek bitti. Ve pastı gel yine ikinci. Sigma pi bog'lari shu aytganimizdek, bu yerda sigma bog'lanmana shular 4 ta va bu yerdagi har bittasidan bittasi har bir juftlikdan bir bog'i sigma bog'i. Umumiy hisobda 10 ta sigma va 4 6 ta pi bog' bo'ladi. Demak. Ko'rasizlar, ko'rasizlar shunday shunday qilib qaysi biriga kislotalardan bir ikkitasini yozib beraman, masalan tuzilishlari bilan nitrat kislota qanday bo'ladi tuzilishi mana shunday tartibda bo'lishi kerak. Boshqacharoq bitta bog' mana shu yerda sigma bog' strelkani kislorodga qaratib qo'yasizlar, donor akseptor bog'lanish deb aytiladi. Keyingisi sianid kislota, bunda demak mana shu yerda 3ta bog' bor, masalan ikkitasi pi bitta sigma bog', shunday yozishlaringiz kerak. Bo'lmasa xato. Tiosulfat kislota H2 S2O3. Demek bunlar şimdi bitti kislorod ve bitti altın gürt bazı şöyle görüngen bu sen kengi demek klorat kullanıp da seyirde gerek fosfor da var şimdi mesela H3PO4 bu fosfat düzülüşü adli tertipte yazılır. Eğer H3PO3 buladığından olsa bu demek fosfit buladı. Fosfit ki zaten yoldan çıkarmayınlar fosfit. Demek eğer H3PO2 buladığından olsa tüzülüşü ben şimdi buladı. Metafosfit buladı. Bu kislotaning qoldigi metafosfit qoldigi H2PO2 bo'ladi, bir valentli bo'ladi. Qoldigi shunday. Gidrogruppasi emas bu. Bunda bo'lsa H2PO3 bo'ladi va 2 valentli bo'ladi qoldigi. Bunda bo'lsa 3 ta o'dor ham chiqib ketadi. Chiqib ketadigan o'dorlar soniga qarang, mana 3 ta OH bilan bog'langan, bunda 2 ta, bunda 1 ta chiqib ketadi. Bular qoladi. Sariq rangdagi o'dorlar chiqib keta olmaydi bu yerdan. Kislota qoldigida bo'ladi. Shuning uchun ham valentlik hisoblanganda chiqib ketadigan odatlar hisobiga sanaladi va bu yerda fosfat kislotada PO4 qoladi, agar chiqib ketsa hammasi va 3 valentda bo'ladi, chiqib keta oladi shunday yuruq bo'lib. Hammasi chiqib ketishi shart emas, lekin nechtasi chiqib ketsa shuncha valentda bo'ladi deb tushunasizlar. Hozircha bu yerda yana oltin gürtünü kestiradan per sülfat kislota var. Sad tüzülüşü başlayarak bugün. Şu ne bilen per sülfat. Yani şu boğu sabiye başlayacak. Bunlar da olsa ahırda odurt bu geldiği için başlayacak. Bundan odurt bu normal tüzülüş. Saplanadı. Ortaça. Şuna kabul et düzen tüzülüş. Keyingisi masalan 149-chi bu o'rta tuzlarni yozilishi bo'lyapti hammasi. Temir 3 silikat. Birinchi navbatda metan valentligi temir 3 valentli. Ikkinchi navbatda kislota qoldigi silikat kislota 2 valentli. Uchinchi navbatda bo'lsa temir 3 gidroksidni tuzilishini yozamiz. 3 ta OH qo'yamiz belgin. 4-chi navbatda esa silikat kislotani yozamiz. Ve tüzülüşleri bilen temel 3 hidroksitte. Ben şimdi buldu. Silikatta bu ise oti tüzülüş şimdi buladı. Ana indi
yozganimizda tuzni yozilishi degan joyiga mana shu yozilishi degan qatorni to'ldirishimiz uchun 1 va 2 yetadi o'zimizga. Birinchi temir 3 valentli deymiz. Silikat tarafiga bo'lsa 2 valentli deymiz. Bu yerga 2. Bu yerga 3 tushadi. Bu 3 bu yerga tushadi. Tuzilishida endi 2 ta temirni yozamiz. Sal boshroq endi. Qarana 3 ta qo'ldan chiqaramiz 3 valentli bo'lganligi uchun. Endi kislorod qo'yamiz har biriga alohida alohida kislorod qo'yamiz. Mana endi kremniydan sanaymiz. 3 ta kremni bor. 6 ta kislorod bor bu yerda. Demak, har ikkitasiga 1 ta kremni qo'yib chiqamiz. Mana endi ortib qo'ygan kislorodlar 3 3 9 9 6. Aytsak 3 ta kislorod qoldi, har bittasiga bittadan yetyapti. Qarasangiz, shu yerning o'zida endi mana shunaqa qoldiqdan 3 tasi bor o'zi. Ya'ni shunday bo'lib kelib qoladi o'zi agar to'g'ri yozsangizlar.